bu günlər məni aparıb Afrikanın ucqar tərəfində qoysalar, mən elə bilirəm heç bir şeysiz qoysalar, mən bilirəm ki, yəni mən bu bacarığımla yenə də sıfırdan qalxa bilərəm. Bu günləri mənim 39 yaşım var. Mən başqa işlə məşğul olmuşam, həmişə soyutma ilə məşğul olmuşam. Yəni bu əgər məsələn problemi düşdük, düzdür, 2 dəfə problemi yaşamışam, amma heç bir zaman da başqa işlə məşğul olmamışam. Həmişə demişik ki, hə tamam, bu dəfə batdıq, yenə də durmalıyıq ayağa. Bu dəfə yıxıldıq, sabah yenə də durmalıyıq ayağa. Yəni işimizə olan sevgimiz, əzmimiz, biliyimiz bizi həmişə ayağa qaldırıb. Yəni mən elə fikirləşirəm ki, bu günləri məni aparıb Afrikanın ucqar tərəfində qoysalar, mən elə bilirəm heç bir şeysiz qoysalar, mən bilirəm ki, yəni mən bu bacarığımla yenə də sıfırdan qalxa bilərəm. Yenə də sıfırdan qalxa bilərəm. Çünki nəsə öyrənmişəm həyatda da. Yəni özümə bir peşə eləmişəm artıq. Yəni bunu mən əlimdən heç kim ala bilməz. Mən bildiyimi kim ala bilər? İnsanın biliyini əlindən almaq olar. Heç vaxt insanın biliyini əlindən almaq olmaz. Ona görə insan nə etməlidir? Həyatı boyu davamlı öyrənməlidir. Davamlı öyrənməlidir, peşə sahibi olmalıdır. Peşə sahibi olmadan, bilik əldə eləmədən, bir şeyi öyrənmədən heç bir şey, yəni insan bilsin ki, bu gün bu qapıda işləyir, sabah digər qapıda işləyir, o bir gün o bir qapıda işləyir. Çünki heç bir peşəsi, biliyi sahibi, bir peşəsi yoxdur. Düzdür? Yəni bilik, bacarıq olmalıdır. Ona görə olan insan heç bir zaman yıxılmaz, həmişə də ayaq üstə dimdik durur.